Son illər ölkə prezidenti İlham Əliyevin rəhbərliyi ilə regionların sosial-iqtisadi inkişafı, dövlət proqramlarının uğurlu icrası sayəsində paytaxt Bakı şəhəri ilə yanaşı, Respublikamızın bütün bölgələrində geniş miqyaslı quruculuq işləri həyata keçirilir. Son dövrlər bunu Qazaxda aparılan abadlıq və quruculuq işlərinin timsalında da aydın şəkildə görmək olar. Belə ki, Qazax şəhərinin mərkəzi küçəsi olan Heydər Əliyev prospektində xalq yazıçısı İsmail Şıxlının adını daşıyan parkda əsaslı təmir işləri aparılır. 1,2 hektar sahəni əhatə edən parkda görkəmli ədibin granit postament üzərində 4,2 metr hündürlüyü de heykəli qoyulub. Parkın hər tərəfinə müxtəlif dekorativ güllər əkilib, burada sakinlərin istirahəti üçün hər cür şərait yaradılıb. Yerli sakinlər isə onlar üçün yaradılmış şəraitdən və həmçinin rayonda aparılan abadlıq və quruculuq işlərindən razı qaldıqlarını bildiriblər. Qeyd edək ki, Qazax şəhərində İsmail Şıxlının adını daşıyan park yenidən əsaslı təmir edilərək Qazax şəhər sakinlərinin istifadəsinə verildi. Çox şükürlər olsun ki, Qazaxda abadlıq işlər gedəndə elə bu parkın özünə çox böyük zəhmət çəkərək parkı abadlaşdırırlar. İndi rahat gəlib uşaqlarımız dincəlirlər, özümüz axsaqqalar gəlib oturub burada dincəlirik. Digər Qazax rayonunun özündə mərkəzdə aparılan, istəyirsən Qazax rayonunu təmsil edən kəndlərdə aparılan tikinti, quruculuq, təmizlik işləri mən deyərdim ki, Respublikanın tək-tək rayonlarında olaya olmayan. Mən bu yaşa qədər Qazax rayonunda hər həftə azı 2-3 dəfə oluram. Və bu dəyişikləri hər gün görürəm. Qeyd edək ki, Bakı-Qazax-Gürcüstan magistral yolunun kənarında Qarabağ-Azərbaycanda abidə kompleksi də inşa edilib. Abidə kompleksində Qazaxlı şəhidlər haqqında lövhədə ətraflı məlumat verməklə yanaşı, həmçinin monitor vasitəsilə günün 24 saatı ərzində hər bir Qazaxlı şəhid haqqında ətraflı məlumat verilir. Burada da sakinlərin istirahəti üçün əlverişli şərait yaradılıb. Ərazi müasir işıqlandırma sistemi ilə quraşdırılıb. Bundan əlavə Qazax şəhərində tikinti quruculuq işləri davam etdirilir. Qazax şəhər məscidində və Qazax müəllimlər seminariyasının binasında əsaslı təmir işləri aparılır. Qeyd edək ki, yeni inşa olunan məktəb binası 4 korpusdan ibarət olacaq. Yeni inşa edilən məktəbdə geniş işıqlı sinif otaqları, kimya, fizika, biologiya laboratoriyaları, kompüter otaqları və aks zalının inşası da nəzərdə tutulub. Məktəb binası 4 korpusdan ibarətdir. Bir korpus idman zalı, 2 korpus 3 mərtəbəli, tədris korpusu 4 mərtəbədən ibarətdir. Qapalı 2 ədəd idman zalı, 1 ədəd açıq tipli idman zalı nəzərdə tutulmuşdur. Qeyd edək ki, şəhərin mərkəzi küçələrinin işıqlandırma sistemi də dəyişdirilərək müasir işıqlandırma sistemi ilə əvəz olunub. Xanım Mircəfərli, Kamran Əski Paralı, Rüfət Tağıyev, Dünya TV.